Belə bir deyim var. Fala inanma, falsız da qalma. Təəssüflər olsun ki, bu deyimə inananların sayı günü-gündən çoxalmaqdadır. Hətta bu yolda adətən sərvət xərcləyənlər belə var. İnsanların bir çoxu kiçik bir problemlə qarşılaşdıqları zaman dərhal falçıların qapısına yönəlir. Bir çoxlarının çarəsizcə ümid bağladığı bu insanlar da onlardan lazımınca istifadə edirlər. Google'da sadəcə falçıların fırıldağı yazıb axtarmaq kifayət edir ki, yüzlərlə belə fırıldaqçı falçılar haqqında məlumat öyrənmək olar. 2 gün qabaq ölkədə bir xəbər gündəm oldu. Deməli, Bakıda falçı bir qadına 500 manat verməsə, oğlunun öləcəyini və ona heç bir köməklik edə bilməyəcəyini bildirib. Qadın ona necə köməklik edə biləcəyini soruşduqda isə, falçı ona şamlar alaraq magiya ilə rituallar keçirib, özündə olan xüsusi enerji ilə şər qüvvələri ondan uzaqlaşdıracağını deyib. Qadın 500 manatı taparaq falçıya göndərib. Bundan bir gün sonra verdiyi pulla ona köməklik edə biləcəyini, lakin oğlunu ölümdən qurtara bilməyəcəyini deyib. Falçı qadına oğlunun ölümünə bir ay vaxt qaldığını və tez vaxtda onu şər qüvvələrdən qorumalı olduğunu bildirib. Bu məqsədlə falçı qadından daha 700 manat alıb və sonradan telefonlara cavab verməyib. Aldadıldığını görən qadın hüquq mühafizə orqanlarına müraciət edib. Təbii ki, falçı öz cəzasını alıb. Fala baxmaq adı ilə evə girib qızıl oğurlayanlar kim? Evdəki bütün pulları gətir, dua oxuyum, pulunun bərəkəti daha da çoxalsın deyib, pulları götürüb aradan çıxanlar kim? 5000 manat gətir, qızını ərə verəcəyəm deyənlər kim? Siyahını istədiyiniz qədər artırmaq olar. Məsələ bu fırıldaqçılarda deyil. Onsuz bilirik ki, bunların sənəti, yaşam tərzi aldatmaqdır. Məsələ bunlara inanıb, var dövlətini verib, evinə buraxıb bütün sirlərini onlara açanlardadır. İnsan bu qədər çarəsiz, bu qədər zəif olar ki, bu fırıldaqçıların oyununa gəlsin. Hətta ətrafda bunların etdiyi fırıldaqları eşidə-eşidə, görə-görə. Rəm yatıram, fala baxıram. İndi isə sosial şəbəkələrdə onlayn falçılıq xidmətləri geniş yayılmağa başlayıb. Qəribə tərəfi isə budur ki, onlara inananların sayı azalmaq yerinə daha da artır. İnananların sayı artdıqca fırıldaqçılar da çoxalır. Ətrafımızda ən azı bir dəfə də olsa belə hadisə ilə qarşılaşırıq. Falçıya getdim, hər şeyi bildi. Dedi ki, filan şeyləri edəcəyəm, problemlərinin hamısı həll olunacaq. Aramızda falçıların belə ümid verici sözlərinə inananlar da az deyillər. Minilliklər boyu bütün dünyada müxtəlif falçılar olub. Onlara inananlar sayəsində daha da artaraq günümüzə qədər gəliblər. İndi ölkəmizdə insanları mənə vergi verilib. Quran açıb baxıram, adı altında aldatmağa çalışırlar. Baxın ha, özü də Quran açıb baxıram. Hansı ki, müqəddəs Quran-ı Kərimdə belə ayə ola-ola. De, düğünlərə üfürən cadugərlərin şərrindən sənə sığınıram. Falçılara müraciət edilən məsələlər demək olar ki, ritorikdir. Yoldaşımı evə bağla, evimizin ruzisini artır, qaynanamı bizdən uzaq sal kimi ailə məsələləri. Hətta iş o yerə gəlib çatıb ki, vəzifə üçün yolunu falçı və cadugərlərin evinə salanlar da var. Falçı isə hər hansı bir problemi çözəcəm deyincə, qarşısındakı adamı bir növ ovsunlamış olur. Xüsusi natiqlik qabiliyyətindən istifadə də burada işə yarayır. Və beləliklə, ovsunlamış adama hər hansı bir fikri təlqin etmək falçılar üçün asan olur. Sosial şəbəkələrdə onlayn xidmət göstərən falçıların səhifələrini nəzər saldıqda, gələn razılıq mesajlarının çoxluğu adamı heyrətləndirir və hər birinin eyni ilə bir-birini təkrarlayan tərifli cümlələri görəndə isə hər şey məlum olur. Həmin falçının səhifəsini çalışdıran bir qrup, onu reklam məqsədi ilə sosial şəbəkələrdə müxtəlif adlarla hesab açıb, insanlara gəl-gəl deyə münasibətləri sərgiləyirlər. Falçılara müraciət edənlərin əksəriyyəti bunun yaxınları tərəfindən eşidilməsindən utanır. Falın günahından, inanmağın cahilliyindən yox, cəmiyyətin qınağından çəkinirlər. Sonda isə, Quran-ı Kərimdə Loğman surəsi 34-cü ayəni qeyd etməklə videonu bitirmək istəyirəm. Heç şübhəniz olmasın ki, qiyamətin gəlib çatacağı vaxtı yalnız Allah bilir. Yağışı yağdıran odur. Ana bətindəkilər də bilən odur. Heç kim sabah nə əldə edəcəyini və nə ilə qarşılaşacağını bilməz. Amma Allah
bütün her şeyi bilir ve her şeyden haberdardır.